Sentyabrın 11-də ölkəmizdəki siyasi proseslərə xarici müdaxilənin yol verilməzliyi mövzusunda Ana Vətən Partiyasının təşkilatçılığı ilə dərmi masa keçirilib. Tədbirdə siyasi partiya, vətəndaş cəmiyyət təmsilçiləri, media rəhbərləri və siyasi ekspertlər iştirak ediblər. Azərbaycan Xalq Cəbhəsi Partiyası və Real Partiyaları tədbirə dəvət olunmayıb. Tədbirə dəvət olunan partiyalardan Klassik Xalq Cəbhəsi Partiyası və Müsavat tədbirdə iştirakdan imtina edib. Azərbaycan siyasiləri tədbirlə bağlı fikirlərini kanal 13-ə bölüşüb. Telefonda bunu dəyərləndirmək istəmirəm. Nə getmək ora qəhrəmanlıqdır, nə də getməmək. Sıradan bir görüşdür. Ümumiyyətlə, quş qoymaq xatirinə onlarla adam çağırılıb, 2 saat davam edən bir tədbirdir. Ümumiyyətlə, digər iqtidarda dəvət edəcəyi tədbirlərdə iştirak etmək kimi fikriniz var, yoxsa necə? Qardaşım, hər şeyin özəl, hər yerdə özünə məxsus münasibət var. Baxın, sabahları Qarabağla bağlı məsələ müzakirə etmək olacaqsa, niyə getməyəcəksən ora? Yer gəlmişkən, bütün medianı çağırıblar, sizi niyə çağırmayıblar? Məlumatımız olmayıb, dəvət edəməyiblər. Deməli, həm mediyadır, yəni orada o tədbir, medianın tədbiridir, QHT-nin tədbiridir və onun başlığı belə belədir. Media, QHT filan, nə bilim nə və siyasi partilər bir arada, təxminən. Yəni, media yansıdılan budur, ha, bilmirəm də. Qalanım, maraqlanmamışam, belə. Amma əslində, tamam başqa bir məsələ idi, mövzu tamam başqa idi. Bəzi suallar var ki, məsələn, bu suallara təşkilatsız cavab verə bilər ki, məsələn, kimlər dəvət olunmuşdu, kimlər olunmamışdı və hansı kriteriyalarla dəvət olunmuşdular və yaxud dəvət olunmamışdılar. Yəni, bu barədə bizim nəsə deməyimiz yersiz olar. Bizə dəvət gəlmişdi, Fəzail bəy şəxsin dəvət gəlmişdi, Fəzail ağamalı. Biz də o tədbirdə iştirak elədik. İndi bəzi partiyalar var idi ki, məsəl üçün, müsavat səhv eləmirəm, dəvət olunub iştirak eləməyib. KXCF dəvət olunmuşdu, onlar da iştirak eləməyib. Elşad Musayev. Yəni, digərlərində məlumatım yoxdur. Normal bir mühitdə keçdi. Mövzu Azərbaycan siyasətinə xarici müdaxilələrin yol verilməzliyi idi. Amma təbii ki, nəzərə alsaq ki, uzun müddətdən sonra indi Ələhnadır həm başnazirin mavini kimi, həm də Yeni Azərbaycan Partiyasının icraatı katibi kimi, yəni postu təmsil olunan adam kimi orada təmsil olunurdu və müxalifətin də Tənav Seyin, mən, Sərdar Cavaloğlu, Ələliyev, QHT-lərdən də iştirak edir və bunu belə deyək də bir diskussiya mühiti, yəni ən azı iqtidar müxalifət bir mini nə bilim, dəyərin masası debatı kimi qəbul eləmək olardı və bu müsbət altındır. Mən düşünürəm ki, bunu hakimiyyət səviyyəsindən yüksək səviyyədə təşkil olunmalıdır belə tədbirlər və bütün müxalifət partiyaları qeyd şərtli dəvət olunmalıdır Azərbaycan problemləri. Konkret mövzular üzrə gündəmə gətirilməlidir və müzakirə olunmalıdır. Ona görə bu tədbiri müsbət qiymətləndirirəm. Görüş Ana Vətən Partiyasının təşəbbüsü ilə təşkil edilib və Yeni Azərbaycan Partiyası da orada dəvət edilən qonaq qismində iştirak edib. Yeni Azərbaycan Partiyası həmişə müxtəlif partiyalarla milli məsələlərin müzakirəsinin tərəfdarı olur və bugün görüşdə iştirak edərək partiyamızın sədr mavini, icra katibi, başnazir mavini Əhmədov bu məsələ bağlı Azərbaycanın mövqeyini ortaya qoyur. Müxtəlif mövqeylər oldu, amma bunu da belə hesab edirəm ki, belə görüşlərin keçirilməsi həmişə təqdirə layiqdir. Burada əsas iqtidar müxalifət münasibətlərinin indiki durumu və ölkədə xarici müdaxilənin siyasi proseslərə təsir göstərmə vasitəsilə gerçəkləşməsinin qarşısının alınması istiqamətində addımlar atıldı. İlk dəfə belə bir son illərdə müzakirə keçirildi. Faydalıdır, çünki həm də burada söhüş ritorikasının ortadan qalxması, eyni zamanda Dağlıq Qarabağ məsələsində iqtidarın işğal olunmuş ərazilər qaytarma istiqamətində addımlarının dəstəklənməsi məsələsi müzakirə olundu. Hesab edirəm ki, müsbət bir nəticəsi olacaqdır və axırda bir bəyanat imzalandı və bu sənəd də elə məclisin ruhuna uyğun olaraq qəbul olundu. Fazil Mən, bəs digər müxalifət partiyaların çağırılmamasının səbəb olaraq çağırılmışdılar. Sadəcə bir neçə partiya çağırılmamışdı, onlar da iştirak eləmədilər. Bunun fərqi yoxdur, əsas iradə ortaya qoyuldu.